الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Belə eşidilir səsim? Qardaşlar, keçən dərsdə, yəni keçən dəstimiyə, keçən məclisimizdə bir məsələyə toxunduq. Təbii ki, sual-cavab olduğuna görə orada bir çox məsələlərə toxunduq və o məsələlərdən biri və ən əsası nəfsi tərbiyə ilə, nəfsi islah ilə olan məsələ idi. Və biz bilirik ki, bu yəni şəriətin əsas qayələrindəndir. Yəni İslamın, Allahın dininin, Quran və sünnənin əsas qayələrindən birisi də insanı insan olaraq gözəl bir şəkildə tərbiyələndirməsi, onun nəfsini paklandırması, təzkiyə etməsidir. Bu İslamın əsas qayələrindən birisidir. Və buna xidmət edən, yəni insanın nəfsini paklığa doğru aparan, insanın nəfsinin tərbiyələnməsinə, yaxşı şəkildə tərbiyələnməsinə şərait yaradan amillərdən birisi və ən əsası insanın düşüncə və fikirləridir. Və bu məsələ əksər qardaşların, əksər müsəlmanların qafil olduqları məsələdir. Yəni, insan nəyinsə barəsində düşünməsi, fikirləşməsi barədə düşünmür. Yəni, mən buna görə məsulammı? Bu mənim zərərmə və ya xeyrimədirmi? Və lakin biz sələflərin, sahabələrin, tabiinlərin halına baxsaq görərik ki, onlar bu məsələyə, yəni öz nəfslərini islah etmələri üçün bu məsələyə, yəni insanın beyninə gələn fikirlər, düşüncələr, insan nələr barədə düşünür, nələr barədə fikirləşir, nələrin xəyallarını qurur, bax, bu məsələ ilə əlaqəli diqqətli olublar. Yəni, bu məsələyə ehtimam göstəriblər, fikir verirlər. Bunun da səbəbi nədir? Çünki sələflər öz əməllərinə görə qorxublar. Öz hallarına görə qorxublar. Ki, insan haqq yoldan aza bilər. Və Allah Azza və Cəllə bizi elə xəlq edib ki, insanın zahirdə olan o zahiri əməlləri ki var, hansı ki insan danışır, görür, nəyəsə baxır, insan harası gedir, əli ilə nəyəsə edir, o zahiri orqanlarla edilən əməllər ki var, salih, yaxşı və ya pis, Allah yolunda ibadət və ya asilik, fərq etməz. Sələflər deyərdilər ki, insanın əməllərinin əsli onun düşüncə və fikirlərinə qayıdır. İnsanın əməllərinin əsli onun düşüncə və fikirlərinə qayıdır. İbn Qeyyim rahimehullah Fəvaid kitabında bu barədə belə bir şey qeyd edir. Deyir ki, insanın bütün əməllərinin başlanğıcı, əsası insanın düşüncə və fikirləridir. Yəni, sanki insanın əməlləri düşüncə və fikirlər üzərində qurulub. Və sonra bu düşüncə və fikirlərdən sonra insanda xəyallar əmələ gəlir, təsəvvür əmələ gəlir və bir müddətdən sonra bu davam etsə, həmin o xəyallar insanda əzmə, iradəyə və niyyətə çevrilir və çox halda, əksər hallarda bu niyyət nə ilə nəticələnir? Əməllə. Və insan o əməl üzərində davamiyyətli olsa, bu artıq insanda fitri hal halını alır. Yəni, insanda sanki həmin əməllər bir adətə çevrilir. Yəni, fikir versəz mərhələyə, yəni insanda birinci düşüncə və fikirlər əmələ gəlir. Sonra həmin düşüncə və fikirlər nəticəsində insan başlayır xəyallar qurmağa və həmin xəyallar davam etsə, bir müddətdən sonra çevrilir əzmə, iradəyə, niyyətə və sonra da çox halda bu əməllə nəticələrir və insan o əməldə davamiyyətli olsa, bu insanda adət halını alır. Yəni, belə bir mərhələ.
Və ona görə İbn Qeyyim rahimehullah deyir ki, "Fəsalahu hazihi al-maratib bi salahil xavatir vəl-əfkar və fəsaduha bi fəsadiha." Yəni bu mərhələ ki var, bütün bu mərhələlərin islahı insanın fikir və düşüncələrinin islahına bağlıdır. Və bütün bu mərhələlərin fəsadı isə insanın düşüncə və fikirlərinin fəsadına bağlıdır. Çünki necə ki ağacın yaxşı bar verməsi onun kökündən asılıdırsa, insanın əməlləri də belədir. Ona görə sələflər öz düşüncələrinə nə barədə düşünürlər, nə barədə fikirləşiblər, hətta bu məsələyə diqqət yönəldiblər. Və sələflərdən birisi deyir ki, "İhfaz həmmək, fə innəhu müqəddimətül əşyə." Buyurur ki, öz düşüncələrini daima qoru. Yəni, öz düşüncələrini başıboş buraxma. Yəni, nəyin barəsində düşünürsən, fikirləşirsənsə, o məsələdə diqqətli ol. Fə innəhu müqəddimətül əşyə. Çünki sənin düşüncələrin bütün şeylərin təməlidir. Yəni, sənin əməllərin sabah və ya gələcəkdə edə biləcəyin əməllərin və sözlərin başlanğıcıdır. Fəmən səhə ləhu həmmu, səhə ləhu mə ba'də zəlikə min əfəalihi və əhvali. Əgər kimin düşüncələri doğru olsa, bilsin ki, ondan sonraki halı və əməllər də yerində olar. Və məfhumul müxalifə nədir? Yəni, bunun əks mənası nədir? Kimin düşüncələri, fikirləri zay olsa, buna fikir verməsə, onun halı da körlanar və əməlləri də zay olar. Və o səbəbdən hətta biz nəinki sünnət əhli, müsəlman, kafir, münafiq, bidətçi, ümumiyyətlə insan övladı belədir. Hətta bugün bidət firqələri ki var, o firqələrə biz baxsaq əvvəllərinə, o firqələr olmuyub. O firqələr formalaşana can birinci fikir ortaya çıxıb. Fikir, bir düşüncə ortaya çıxıb, sonra o fikir keçib əzmə, iradəyə, sonra əmələ, yəni o fikrə başlayıblar dəvət etməyə və sonra o fikrin ətrafında insanlar toplanıb, əsrlər keçib, nəsillər ötüb və bir məsəb ortaya çıxıb. Yarhamukallah, hər bir yəni, bidət firqəsinin əsli hər hansı bir düşüncə və fikrə bağlıdır. O səbəbdən alimlər deyiblər ki, insan gərək öz əməllərini, yəni öz zahirini islah etdiyi kimi gərək öz daxilini də islah edər. Öz düşüncələrinə, fikirlərinə fikir verər, önəm göstərər. Və ona görə gərək müsəlman üçün ən faydalı və ona fayda verəcək həm bu dünyada, həm də axirətdə ən fayda verəcək məsələlərdən birisi müsəlmanın Allah Azzə və Cəllə barədə düşünməsidir. Təbii ki, burada məqsəd Allahın zatı barəsində yox. Məqsəd, yəni qul elə yaşamalıdır ki, daima Allah Azzə və Cəllənin onu gördüyünün fərqində olmalıdır. Və İbn Rəcəb rahimehullah deyir ki, Quran və sünnə bunun dəlilləri ilə doludur. Və orada ayələr, bəzi hədislər misal gətirir və ayələrdən birisi "Və huvə məəkum eynə mə kuntum və Allahu bimə tə'məlunə basir." Siz haradasızsa, Allah oradadır və sizin bütün etdiklərinizi görür. Və sahabələrdən biri deyir ki, harada olursansa ol, Allahın səni gördüyünün fərqində ol. Bu nəyə bağlıdır? İnsanın düşüncəsinə. Yəni, insan elə yaşamalıdır ki, daima bu düşüncə nə olmalıdır? Yəni, bu düşüncədən ayrılmalı deyil. Hətta sələflərdən bəzilərinə sual verəndə ki, sən öz nəfsini necə islah etdin? Deyir bu ayə ilə. وَهُوَ مَعَكُمْ اَيْنَ مَا كُنْتُمْ وَاللَّهُ بِمَا تَعْمَلُونَ بَصِيرٌ Yəni, siz haradasızsa, Allah oradadır və sizin bütün etdiklərinizi görür. Deyir ki, mən bu ayə ilə yaşadım.
Mən bu düşüncə ilə yaşadım və bu ayə mənim nəfsimin islahı və mənim tərbiyələnməyim üçün kifayət elədi. Fikir verirsiniz? Ona görə alimlər deyir ki, bilən, bilməyən adam üçün 10 dəlil də qabağına qoysan kifayət eləmir. Amma arif adam üçün, bilən adam üçün bir dəlil də kifayət edir. Əgər o dəlildən düzgün istifadə edə bilirsə, o ayənin, o hədisin haqqını ödəyə bilirsə, ehtiyac yoxdur 10 dənə dəlil, bir dəlil də kifayət edir. Yəni, təsəvvür et ki, sələfdən bəziləri üçün bu ayə, yəni siz hardasızsa, Allah oradadır və sizin bütün etdiklərinizi görür ayəsi onun nəfsini islah etməsi üçün kifayət edir. Amma bugün bizim üçün yəni onlarla ayə deyilir, onlarla hədislər deyilir, sələfdən bəlkə də yüzlərlə əsərlər elə insanlar var ki, bu ayələr təsir etmir. Ona görə dəlilin və ya nəsiyyətin azlığı, çoxluğu önəmli deyil. Önəmli olan o nəsiyyəti eşidən ki var, o nəsiyyətə qulaq verməsi. Önəmli olan budur. Ona görə alimlər qeyd ediblər ki, insanın düşüncəsi, insanın fikirləri ki var, insanın düşüncəsi, fikirləri üçün ən faydalı olan şey insanın Rəbbi barədə düşünməsidir. Allahın zatı barəsində yox. Allah Azza və Cəllənin onu görməsi. Buna deyirlər, Əl-fikra fi müraqabətilləh. Yəni, Allahın səni görməsi barəsində düşünmək. Sələfdən Məsruq Rahiməhullah deyir ki, Mən raqəb Allah fi xatarati qalbi, kim öz qəlbində və ya zehni düşüncələrində Allahı qoruyarsa, yəni daima Allahın onu gördüyünü, bu düşüncəni özündə hakim edərsə, yəni daxilində Allah subhanahu və ta'ala da onun zahirini islah edər. Yəni, o qəlbində Allahı qoruduğuna görə, Allah Azza və Cəllə də onun əməllərini, zahirini qoruyar. O qəlbində Rəbbini qoruduğuna görə, zahirdə də Allah onu qoruyar. Və o səbəbdən, məşhur Cəbrail hədisində, əksəriyyət biz, yəni, ola bilsin, hamımız bu hədisi bilirik, Cəbrail əleyhissalam Peyğəmbər sallallahu aleyhi və səlləmə insan şəklində gəlib, sahabələrin yanında ondan imanın, İslamın və ehsanın nə olduğunu soruşur. Və ehsanın tərifində Peyğəmbər sallallahu aleyhi və səlləm görün nə deyir? Deyir ki, ehsan nədir? Ən ta'budallah kəənnəkə tarah fə illəm təkun tarah fə innəhu yarad. Ehsan odur ki, sən Allahı görürmüşcəsinə ona ibadət etməyindir. Əgər sən Allahı görməsən, yəni sən onu görmürsənsə, o səni görür. Və alimlər deyiblər ki, bu ehsanın iki mərhələsidir. Bu, həmin bayaq dediyi məsələdir. Yəni, insanın Rəbbini daima onu görməsi barəsində, yəni bunun insanda hakim olması, insanın bu düşüncə ilə yaşaması. Heç olmazsa, qardaşlar, heç olmazsa insan daima bu düşüncəni özündə hakim edə bilmirsə, ən azından namazı bu düşüncə ilə qılmalıdır. Yəni, ibadətində bu düşüncəni özünə hakim etməlidir. Yəni, müşkül ondadır ki, əksər hallarda bu düşüncə hətta ibadətlərimizdə bizdə hakim olmur. Və bu ibadətin ən ali dərəcəsidir. O da ehsan dərəcəsidir. Birincisi, qul Rəbbinə elə ibadət edir ki, Rəbbi onu görürmüş kimi və bundan da ali olan, bundan da üstün olan sanki qulun Rəbbini görürmüş kimi Rəbbinə ibadət etməsi. Ən ta'budallah kəənnəkə tarah. Rəbbinə elə ibadət edirsən ki, sanki sən onu görürsən. Rəbbinin önündəsən. Fə illəm təkun tarah, fə innəhu yarak. Əgər sən onu görmürsənsə, yəni ibadətdə Yəni, bu fikri özvə hakim edə bilmirsənsə, ikinci mərhələ gəlir. O da odur ki, Rəbbinə elə bir şəkildə ibadət et ki, Rəbbin səni görür. Yəni, bunun fərqində ol. Yəni, heç olmasa insan gərək ibadətində yəni, bu fikri özünə hakim edə. Bu, insanın düşüncə fikirləri üçün ən faydalı olandır. İnsanın, Rəbbinin onu
görməsi barədə düşünməsi. Həmçinin Allah Azzə və Cəllənin şəri ayələri barədə düşünməli. Yəni, Allahın şəri ayələri nələrdir? İki vəhiy, Quran və sünnə. Və Quran tilavətində əsas qayə nədir? Allah Azzə və Cəllə buyurur ki, İnnə ənzəlnəhu Qur'anən arabiyyən ləalləkum təqilun. Biz Qur'anı açıq aydın ərəbcə nazil etdik ki, sonu anlayasız. Yəni, Qur'anın nazil olmasında, Qur'an tilavətində əsas qayə budur. Orada başqa qayələr də var. İnsan Qur'an oxuyur, Allah Rasulun hədislərini oxuyur, savab qazanmaq niyyəti ilə. Bəli, bu Qur'an qirayətində və ya hədis qirayətində və ya elm tələbində olan məqsədlərdən birisidir. Və lakin ən ali, ən üstün məqsəd bu deyil. Qur'an qirayətində Allah Azzə və Cəllənin şəri ayələrinin tilavətində əsas məqsəd o ayələri fəhm etməkdir. Çünki Allah Azzə və Cəllə Qur'anı buna görə nazil edib. Ona görə Qur'anı oxuyarkən, qardaşlar, Allah subhanət olan ad və sifətləri barədə düşünün. O ayələrin üzərindən keçib getməyin. Elə ayələr var ki, biz o ayələri oxuyuruq, fərqinə varmırıq. Başımıza bir müsibət gələndə, bir fitnə gələndə həmin ayələri xatırlayırıq. Məsələn, insanın başına bir müsibət gəlir və insan səbr edir və Allah Azza və Cəllə o səbrinin mükafatını ona verir. Həmən bu ayəni xatırlayır ki, وَعَسَا أَنْ تَقْرَهُ شَيْئًا وَهُوَ خَيْرٌ لَكُمْ Sizin şər gördüyünüz, sizin bəyənmədiyiniz bəzi şeylərdə sizin üçün xeyir var. Amma o ayəni bundan qabaq oxuyanda fərqinə varmırdı. Çünki ayənin mənası barədə düşünmürdü. Həmçinin Aşə anamızın başına gələn ifiq hadisəsi. Allah subhanətlə həmin ayədə nə buyurur? Bunda möminlər üçün xeyir var. Doğrudan da xeyir var idi. Baxma ki, fitnə idi. Onun nəticəsində Mədinədə münafiqlərlə möminlər bir-birindən ayrıldılar. Və bu qəbildən olan ayələr, həmçinin Peyğəmbərin qissələri. Allah subhanahu və ta'ala o qissələri əbəs yerə zikr etməyib. 124 min Peyğəmbər var, o Peyğəmbərlərdən bəzilərini bizə misal olaraq çəkib. Yəni, məqsəd budur ki, insan həmin o düşüncə fikirləri ki var, İnsan bu düşüncə fikirlərini Allah subhanahu və ta'alənin şəri ayələrinə yönətməlidir. Və həmçinin insanın düşüncə və fikirlərinə fayda verən məsələlərdən birisi də insanın Allah subhanahu və ta'alənin şəri ayələrindən əlavə Allahın kovni ayələri barədə düşünməsi. Kovni ayələr nələrdir? Allah subhanahu və ta'alənin yaratdığı məxluqat, yəni kainat, varlıq aləmi. Və Allah subhanahu və ta'ala bunu bizə əmr edir öz kitabında. Buyurur ki, فَلْيَنْظُرِ الْاِنْسَانُ مِمَّ خُلِقُ İnsan bir baxsın, nədən yaranıb? Allah subhanahu və ta'ala sən nəyə dəvət edir? Sənə nəyi əmr edir? Sənə əmr edir ki, nədən yarandığın barədə düşün. فَلْيَنْظُرِ الْاِنْسَانُ مِمَّ خُلِقُ İnsan bir nədən yarandığına baxsın, nədən yarandığı barəsində düşünsün. Allah subhanahu və ta'ala insana əmr edir ki, kovni ayələri barədə düşünsün. Və bu, insanın zəhni üçün faydalı olan düşüncələrdəndir. Və başqa ayda Allah subhanahu və ta'ala buyurur ki, فَلْيَنْظُرِ الْاِنْسَانُ اِلَى تَعَامِ İnsan bir öz yeməyinə baxsın. Başqa ayda Allah azza və cəllə buyurur ki, اَفَلَا يَنْظُرُونَ اِلَى الْاِبِلِ كَيْفَ خُلِقَتْ Məgər insan dəvəyə baxmırmı ki, Allah onu necə yaradıb? Kovni ayələrdir. Məgər insan baxmırmı ki, göylərə Allah onu necə ucaldıb? Dağlara Allah onu necə dikəldib? Məgər insan baxmırmı ki, yerə Allah onu necə döşəyib, necə sərib? Bunlar hamısı Allah Azza və Cəllənin kovni ayələridir və Allah Azza və Cəllə bu ayələr barədə düşünməyi bizə əmr edir. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm bizlərə ölüm barəsində düşünməyi əmr edir. Və bu da insanın düşüncəsi üçün ən faydalı olan şeylərdəndir. İnsanın nəfsini tərbiyə, nəfsini paklaşdırması üçün ən vacib olan şeylərdəndir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ləzzətləri paramparça edən ölümü tez-tez xatırlayın. Fikir verin, düşüncə və xatırlama barədə
İnsanın zehninə gələn düşüncə, fikirlər var da, Quran və sünnədə nə qədə şeylər vardır. Və ölüm barədə düşünmə, qardaşlar, ölüm barədə düşünmə səbəb olur ki, insanın qəlbini, insanın qəlbində qəflət hakim olmur. Çünki mümkün deyil ki, insan dünya ləzzətlərini paramparça edən ölümü xatırlaya və qəlbi qəflətdə ola. Bu mümkün deyil. Və bu da insanın düşüncəsinə fayda verən məsələlərdəndir. Və həmçinin insan gərək öz vaxtı barəsində düşünsün. İnsan hər gün öz vaxtı barəsində düşünməlidir. Yəni, belə deyil. Müsəlmanın həyatı belə olmalı deyil ki, mən yuxudan durdum və adi, gündəlik, hər gün yaşadığım həyatdır, yaşayıram, gündəlik namazlarımı qılıram və axşam gəlir, yatmaq vaxtıdır, yatıram və səhərsi gündə eyni şey təkrarlanır. Belə olmalı deyil. Müsəlman vaxtı barəsində düşünməlidir. Yəni, vaxtını düzgün dəyərləndirməsi üçün fikirləşməlidir. Sələflər deyirlər ki, və bu həmçinin müsəlmanın aqilliyindəndir. Alimlərdən biri deyir ki, وَإِذَا أَرَدْتَ أَنْ تَعْرِفَ دِينَ الرَّجُلْ فَانْظُرْ إِلَى لِسَانِ Əgər sən bir insanın dinini, yəni imanını bilmək istəyirsənsə, onun dilinə bax. Gör, dili necədir, dilini qoruyurmu? Dilinə bax, danışığına biləcəksən ki, bunun dini hansı səviyyədədir. وَإِذَا أَنْ تَعْرِفَ عَقْلَ الرَّجُلْ فَانْظُرْ إِلَى وَقْتِ Və əgər bir insanın ağlını, ağlı səviyyəsini bilmək istəyirsənsə, onda insanın vaxtına bax. Gör, insan vaxtını necə dəyərləndirir. Və həmçinin İmam Şafi Rahimallah deyir ki, mən sufilərlə oturmağımla, sufilərlə dostluq etməyimlə, təbii ki, İmam Şafi Rahimallah burada sufilər deyəndə bugünkü o bidət firqələri nəzərdə tutmur. Bugünkü islah nədirsə, yəni zahid, abid insanlarla oturmağımda iki şeyi öyrəndim. Və onlardan birisi qeyd edir ki, eşidirdim ki, onlar daima deyərdilər ki, əl-vaqt seyf. Fə illəm taqda'hu qata'ək. Vaxt qılınc kimidir. Əgər sən onu kəsməsən, o səni kəsəcək. Yəni, əgər sən vaxtını zay etsən, o da səni zay edəcək. Nə üçün? Çünki insanın həyatı vaxtdan ibarətdir. Və ona görə müsəlman vaxtını nəyə, harada və necə sərf edirsə, bu barədə düşünməlidir. Və həmçinin İnsan nəfsi tərbiyə barədə düşünməlidir. Nəfsini başıboş buraxmalı deyil. Yəni, insan bu şeylər barədə düşünməlidir, fikirləşməlidir. Və sələflərdən biri deyir ki, nəfs elə bir şeydir ki, وَاِنْ أَشْخَلْتَهَا بِالْحَقِّ وَاِلَّا شَغَلَتْكَ بِالْبَاطِلِ Ya sən onu, nəfsivi, haqq olan şeylərlə məşğul edəcəksən. Ya sən öz nəfsivi haqq olan şeylərlə, yəni ibadətlərlə, Allaha itayət olan əməllərlə məşğul edəcəksən. Əgər belə etməsən, ya da ki, o səni batil olan şeylərlə məşğul edəcək. Nəfs havada qalmır. Yəni, ya sən onu idarə edəcəksən, ya da o səni. Bu, qısa olaraq, insanın düşüncə və fikirləri barədə olan nəsihətlər idi. Hansı ki, 5, 6, 7 dənə məsələni qeyd elədim və sələflər bu məsələlərə diqqət ayırardılar. Və nəsiyyətin əvvəlində dediyim kimi İbn-i Qeym Rəhməllah deyir ki, əgər insan doğrudan da öz niyyətinin, qəlbinin və öz zahirinin, əməllərinin islah olunmasını istəyirsə, öz düşüncə və fikirlərini islah etməlidir. Yəni, düşüncə və fikirlərini xeyirli şeylərə yönətməlidir. Boş, faydasız, mənasız şeylər üzərində düşünmək, boş, faydasız, mənasız şeylər üzərində xəyal qurmaq möminin əlaməti deyil. Ona görə Həsən Əl-Basri rahimahullah deyərdi ki,
Heç bir insan bu dünyada boş xəyallar üzərində heç nə əldə etməyib. Nə dünyası üçün, nə də axirəti üçün. Və dua edirəm ki, Allah Azə və Kəllə bizi eşidi fayda götürən qullarından etsin. Sallallahu alə Muhammedin və alə əlihi və səhbihi və səlləm.